Azərbaycan Respublikasının teatr və kino aktyoru, Azərbaycan Respublikasının xalq artisti Ramiz Novruz kimdir? Onu daha yaxından tanıyaq. Mərhumata keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Ramiz Novruzov 25 may 1955-ci ildə Biləsvər rayonunun Səmədəbax qəsəbəsində doğulmuşdur. 1974-cü ildə Əliyev adına Azərbaycan Dövlət İncə Sənət İnstitutunun Dram və Kino Aktyorluğu Fakültəsinə daxil olmuşdur. Rejissor Adil İskəndərovun rəhbərliyi etdiyi kursda təhsil alaraq orana 78-ci ildə bitirib. Ələblinsk adına Sumqayıt Dövlət Dram Teatrında işləmişdir. Burada Knyaz Zvezdich məsxərəçi, General Şıxdanitski, Nərman Həsənzadə rollarını ifa etmişdir. O 1981-ci illərdə Azərbaycan Akademik Milli Dram Teatrının tropbasına daxil olur. Elə ilk günlərdən kollektivdə hazırlanan tamaşalarda ona iri həcimlidə və mürəkkəb xarakterli rollar təqdim olunur. Teatr səhnəsində xidmətlərinə görə Rəmis Nəvruz 93-cü ildə Azərbaycan Respublikasının əməkdar artisti, 98-ci ildə isə Azərbaycan Respublikasının xalq artisti fəxrlədinə layiq görülür. 1918-ci ildən prezident təqaüdçüsüdür. Ramiz Novruz uzun müddət Mədəxərcəngindən əziyyət çəkirdi və 20 fevral 2023-cü il tarixində vəfat etmişdir. Qork qapısı qəbrxanlığında dəfn edilib. Oğlu Cavidan Novruz aktyor və müğənnidir. Qızı Şəfək Novruz isə stilistdir.